Belə suallar verilir bizə dinləyicilərdən ki, niyə xanəndələrin bəziləri təhriflə oxuyurlar qəzəlləri? Əlbət ki, xanəndə istəyir cavan, istəyir yaşlı, xanəndə şair xəyallı olmalıdır. Demirəm ki, şair olsun hökmən, ancaq ki, o artı həvəskar olsun şeirə ki, çox mütaliələr eləsin, əruzun bəhirləri cürbəcürdür. Misal üçün, Füzuli deyir ki, məni candan usandırdı, cəfadan yar usanmazmı? Vallahi bəhirdir. Biri deyir ki, məndə məcnundan Füzulun aşiqlik istedadı var, aşiqi sadıq mənəm məcnunun ancaq adı var. Hər qəzəlin də əlbət ki, Füzulunun kəlməsi dili alayıdır, Seyid Əzim Şirvani alayıdır, Vahid alayıdır. Məsəl üçün, Vahid xalqımızın loru dilində sözlər çox işlədiyib sadə dildə. Müasir cavanlarımız onu tez başa düşür. Əlbət ki, Seyid Əzim də biraz ondan qəlizdir. Onu öyrə ki, Seyid Əzimi örgənməkdən ötürü, rahat oxumaqdan ötürü, gerək Füzulunu örgənəsən. Füzulu da ki, bizim ən sevimli, ən dahi şairimizdir. Hətta bizim dahi bəstəkarımız, hörmətini saxladığımız Üzeyir Acıbəyov öz kitabında da belə deyir. Hətta bu təsdiq olunmuş idi. Mən bunu hərçənd ki, təkrar edirəm. Üzeyir bəy deyir ki, heç bir vaxtda muğamat qəzəlsiz mümkün deyil. Olsa da təhrif olar, səhv olar, istəyir cüşələrin gezişində, istəyir ki, onun diksiyasında. Odur ki, indi fikir verilmir çox. Cavan xanəndələrimiz qoşmalar oxuyurlar muğamatın içində. Hər şeyi oxumaq olar, amma heç bir vaxt ölçülər düz gəlməz. Misal üçün, bu Əsfahanda gerək mütləq Füzulunun qəzəli oxusun, sər və azad qədinlə bənə yeksan görünür. Çünki ölçüləri o vaxt böyük ustadlarımız, misal üçün Cabbar əmi, Cabbardan sonra Seyid Şuşinski, Xan Şuşinski, Zülfad Gözərov, bu xanəndələr hamısı bir-birini təkrar eləmiblər. Çünki o qəzəl o ölçü ilə ki yazılıb, o Bayat İsfahana muğamatın da ölçülərini elə yer. Misal üçün mən Suriyədə hansı xanəndə, hansı sözü bəyərin oru oxuyur, heç bir vaxtda bu ola bilməz. Çünki Mənsuriyyənin ölçüləri düz gəlməz. Füzulunun qəzəlidir, can vermə qəmi eşqə ki, eşq afəti candır. Bu qəzəl olmasa Mənsuriyyə heç bir vaxt ölçüləri düz gəlməz. Qədimdən belədir. Hacıbəbu müəllim, dinləyicilər yaxşı bilir ki, siz də gözəl qəzəllər yazırsınız. Mümkünsə bugünkü məclisimizdə onlardan bir neçəsini oxuyun. Məmnuniyyətlə. Hərsəndi, hər kəsin özünün həvəsi var qəzəl yazmağa, hər kəs nə cürə bazar elə yazır. Mən də öz həvəskarlığımdan biraz şeirə həvəskaram, ona görə də bəzi bəhərlərdə qəzəllər yazmışam, birini oxuya bilərəm sizin üçün. Müjdə ey dil, yenə də gəldi bahar əyyami, gətirir bad səba bülbül üçün peyğami. Açılıb qunça və gül, ətri tutubdur çəməni, vəcdə gəlmiş bu könül, yoxdur dəxi aramı. Bir tərəf piri cavandır, bu tərəfdə mənizar, nə gözəl bəzmidir bu sağı, dolandır cami. Qarışıbdır tarın ahənginə ləhni, ney nay, nəşəy musiqidən məsli düşübdür hamı. Xəbər aldım neçə kəsdən ki, nə həng amədi bu? Dedilər, bir nəzər et, gördüm o gül əndami, bir əlində mey gül rəng, bir əlində gül ütər, maut məbhut eləyər, görsə Ömər Xəyyami. Qamətün, xal, xətin zikirlərin etdikcə, günü gündən hacının yaxşılaşır ilhamı. Əgər yadınızda olanı varsa, birini də oxuyun. Baş üstəm, məmnuniyyətlə. Əgər olsaydı mənim siz təki bir dad rəsim, daşa təsir eləyərdi sözüm, ahım, nəfəsim. Kimsə bilməz hələ də eşqidə şeydalığımı, qorxuram faş ola bir gün tuta dünyanı səsim. Sevirəm mən sizi, ey tazə cavanlar, eşidin, günü gündən sizə artır yenə zövqim, həvəsim. Gül açan vaxtı çəməndə, salınız yada məni, sizə qurban özüməm, ta sizə qurban nə kəsin. Dili biçarəmə təskinli yedənlər sizsiz, gedib ustadilərim, yoxdur nə yarım, nə kəsim.
Ey komul, sübh zamanında nəzər sal çəmənə, şanəni gör nə çəkir yasəmənə, sübh nəsin, sən də gülzar vətəndə hacı mindən birisən, xatırın cəm eləkim, yoxdur nə xarım, nə